go mountain bed. Olsun olsun. Otur otur otur. Otur otur. Həbsxanada olanda nə problemlər olurdu? Sən nələr deyirdilər? Əf yazma, azadlığa çıxmaq üçün belə şeylər təkliflər olurdu mu işin içərinizdə? Belə görüşlərimiz çox olub. Açığı mənə bir dəfə əvvəldə təklif olundu, təqribən həbs olunandan 3-4 ay sonra. Yəni yazmaq barədə. Ondan sonrakı müddətlərdə yəni yazmaq təklif olunmurdu. Çünki yəni mən danışıqlarda elə bir mövqe sərgiləyirdim ki, bu təklif verilə bilməzdi mənə. Başqa təkliflər olunurdu, amma təbii ki, bütün təkliflər də mən həmişə imtina eləmişəm, sözümü demişəm. Azca həbs olunduğunuz anla bağlı danışarsınız. Yəni o əvvəlcədən də yəni məhkəmələrdə demişdiniz, izlənməni hiss eləyirdiniz. Yəni onu hazır edirsiniz ki, necə oldu həbs olundunuz? Mən izlənmə olmuşdu, bilirsiniz ki, Nəsim məhkəməsində Eldəniz müəllimin, Ziyalılar Hərəkatının özü. Onun məhkəməsindən çıxarkən izlənmə oldu. Təqribən 3 gün bu davam elədi. Nəinki bu işlə bağlı, mən ümumiyyətlə uzun illər idi ki, hər zaman həbs olunacağımı ehtimal eləyirdim və buna hazır idim. Psixoloji cəhətdən mənim üçün yəni, heç bir çətinlik olmadı. Hətta məndə belə bir məlumat da var idi. Açıq mənə dəqiq məlumat verildi ki, həbs olunasan, istəsən ölkədən çıxa bilərsən. Amma mən ölkədən çıxmaq variantını seçmədim, heç vaxt da seçmərəm. Bu yaxınlarda da görüşlərdə mənə belə bir təkliflər olub ki, ölkədən getmək və s. Onda demişəm ki, ölkədən getməli bir nəfər var, o da İlham Əliyevdir. Mən öz vətənimi heç vaxt da heç yerə getməyəcəm. Həbsxanada şərait necədir, o durumu deyərdiniz? Həbsxana normal həbsxanadır, nə təriflənəsi yerdir, nə elə xüsusi bir istəyə də bilmərəm. Yəni, normal adı qaydada həbsxanadır. Hər hansı bir təzyiqlər olurdumu? Yəni, nələrsə görüşlərdə, filanlarda sizin ailə üzvləri? Elə bir xüsusi təzyiq olmayıb. Dostlarla görüşlərə icazə verilməyib. Dostlarım bir neçə dəfə istər 6-cı cəzə çəkmə müəssisəsində, istər 16-da olanda gəlib, icazə verilmək görüşə. Ona görə mən çox da dostları dəziyyətə salmaq istəmirdim. Əlavə konfliktə də getmirdim. Yəni, ailə üzvlərim gəlirdi, ayda bir dəfə görüşürdüm. Kifayət edirdi. Telefon əlaqəsi əvvəllər biraz normal idi. Sonradan həftədə 2 dəfə elədilər. Ona uyğunlaşırdıq da, yəni hansı qadağa olsa da ona uyğunlaşıb bitər, keçinirdik. Bundan sonraki fəaliyyətiniz necə olacaq? Bundan sonra mən əvvəl bilirsiniz ki, siyasi fəaliyyətlə əlavə nümayəndəlik fəaliyyəti ilə məşğul oldum. İndi bundan sonra mən açığı nə nümayəndəlik, nə vəkillik, nə başqa bir fəaliyyətlə məşğul olmaq istəmirəm. Bütün əməyimi siyasi fəaliyyətə sərf edəcəm. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıralarında siyasi fəaliyyətlə məşğul olacağım. Bütün vaxtımı, enerjimi o işə sərf edəcəm. Həbsdə olanda ən çox darıxdığınız adam kimi görmək istərdiniz? Kimdən ötürü darıxırdınız? Ən çox partiya üçün darıxırdım açığa. Mübarizə yoldaşlarım üçün darıxırdım. Həbsdə olduğunuz müddətdə yəni ailə üzvlərinizdən xəstəliyə düçar olan var idi. Yəni bilirəm ki, bundan bağlı məlumatınız var idi. Onları necə qarşılayırsınız? Yəni belə bir hal oldu, yəni buna mən heç nə eləyə bilmirdim orada, özümü biraz o cəhətdən, yəni bu mənim günahım deyildi, bu İlham Əliyevin günahıydı. Yəni bizi günahsız yerə məni heç nədən həbs elətdirib, 5 il həbsdə saxlatdırıb. Bu müddətdə mən tutularkən qızım bilirsiniz 16 yaşında ağır şəkər xəstəliyinə tutuldu, keçirdiyi stresdən. Bu yaxınlarda da çətinliklər yaranmışdı, koma vəziyyətinə düşmüşdü. Sağ olsun ictimaiyyət nümayəndələri, partiya dostları, qohumlar, yaxınlar, dostlar hər cür dəstək vermişdilər, kömək eləmişdilər. Mən kömək eləmədim, amma özümü buna görə çox da günahkar saymıram. Günahkar Azərbaycan hakimiyyətinin başında duran İlham Əliyevdir, onun yaxınlarıdır. Bir siyasi mühəndə, yəqin xəbəriniz vardı, xəbər ala bilirdiniz mi ümumiyyətlə qırağda olan proseslərdən? Açığı birinci ili həbsimin Kürdəxanında keçirdik. Kürdəxanında olanda orada televiziya imkanı var və orada ən azı ASTV-lərə baxıb
Orada deyilənin nəqsini təxmin edirdim ki, yəqin ki, vəziyyət belədir. Az çox tutmaq olurdu məsələn. Son 3-4 ili elə televiziyaya baxmaq imkanlarım olub. Düzdür, televiziyonka deyilən bir yer var, orada bir televizor var. Orada da adam çox olur, biri seriala baxmaq istəyir, biri konsertə baxmaq istəyir. Yəni, orada demək olar ki, getmirdim. Xəbər adətən dustaq yoldaşlar, onların qohumları, görüşləri gəlirlər, orada hamı danışırdı. Yəni, belə alırdım, daha çox dustaq yoldaşlarından alırdım xəbərləri. Bilirəm ki, ölkədə vəziyyət kifayət qədər dəyişib, Azərbaycan xalqı artıq əvvəlki qaydada yaşamaq istəmir. Kifayət qədər siyasi aktivlik var, hökumət də bunu başa düşüb. Kütləvi dəyişikliklər eləməklə İlham Əliyev vəziyyətdən çıxmaq istəyir, məncə bu mümkün deyil. Bu təxminən şahmatda mat vəziyyətinə düşmək ələfəsində olan adamın vəziri, digər figurları qurban verməyinə oxşuyur. Amma Azərbaycan xalqının problemi nə Ramiz Mehdiyev deyil, nə o nazirlər deyil. Azərbaycan xalqının problemi İlham Əliyevdir. İlham Əliyev özü artıq milli bəlaya, milli problemə çevrilib. Ona görə bütün Azərbaycan xalqı meydanlara çıxır, çıxacaqdır. Bu milli bəlanı, bu milli problemi həll eləməlidir, eləyəcəkdir.